Belki forması bu qaydada olmalıdır. Görürsünüz yəqin ki. Çalışın gündüz vaxtı çəkin, işıqlı vaxtı. Mən hal-hazırda gecə formasında çəkdim. Gündüz vaxtı çəksiniz daha məsləhətlidir. Salam dostlar, bugün sizə Green Card qeydiyyatı üçün şəkil formasının hazırlanması qaydası videosunu göstərmək istəyirəm və sizə izah eləmək istəyirəm ki, hansı şərtlər var, şəkil forması necə hazırlanır. Çünki bu barədə mənə saysız hesabsız komentariyalar, saysız hesabsız mesajlar gəlir ki, yəni necə şəkil çəkdirməliyik, hansı formada olmalıdır, sən özün qeydiyyatdan keçə bilərsənmi və s. və ilaxır. Güman edirəm ki, bu videonu hazırladıqda bundan əvvəl, yəni bu mən danışığımdan əvvəl kiçik bir intro kimi bir video hazırladım, yəni necə şəkil çəkilir və mən otaq şəraitində şəkil çəkdim, bir balaca qaranlıq olub, amma yenə də yarayır deyə düşünürəm. Və ilk öncə sizə Green Card üçün şəkil hazırlanması qaydası hansı saytda olur? Onu izah edeyim və saytı həmin bu videonun açıqlama bölümündə bu gördüyünüz bu travelstate.gov saytını açıqlama bölümündə olduğu kimi paylaşacağım və sizə izah edəcəm hansı şərtlər var. İlk öncə gələn şərtlərdən danışaq. Şəklin minimum ölçüsü hansı ki bu şəklin öz ölçüsü 600 pikselin 600 piksel olmalıdır. Bu əsas şərtdir. Şərt burada gördüyünüzdür. Bunu özünüz də gözdən keçirə bilərsiniz, oxuya bilərsiniz, tərcümə edə bilərsiniz. Bir ingilis dili bilənlər. Mən qısa və konkret əsas vacib olanları sizə izah edəcəm. Deməli, ilk öncə şəklin rəngli olmasıdır. Şəkil sizə dediyi kimi ağ və qara ola bilməz. Üstü yazılmış şəkil ola bilməz. Başın hissəsi 22 cm, 35 cm. Bunu açığı bilmirəm, amma şəkil hazırlayanda özü zatən onu seçib tapır. Yəni, bu bir o qədər önəmli deyil, amma əsas odur ki, üzünüz kölgəli olmasın. Məndə bu şəkildə bir vazı kölgəlidir. Çalışın kölgəli olmasın. Tam şəkliniz olsun, yəni ağ forması. Arxa fon ağ rəngdə olmalıdır. Son 6 ay ərzində çəkilən şəkil olmalıdır. Arxa fon ağ, üzünüz işıqlı, üzünüzdə heç bir yəni eynək, başqa bir şey olmamalıdır. Birbaşa kameranın qarşısında olmalısınız, tam görünüşdə olmalıdır, yəni şəkildə üz tam düşməlidir. Neytral üz ifadəsi olmasın deyir, hər iki göz açıq olmalıdır. Gündəlik geyimlə şəkil çəkdirsəz daha yaxşıdır, çünki kostyumlə zat hazırlanan şəkillər biraz qeyri-adidir. Burada da hal-hazırda yazılıb, yəni gündəlik, görürsünüz burada, yəni daily basis, gündəlik geyiminiz, yəni geyiminizin olması daha inandırıcıdır. Sonra gündəlik dini istifadə olunan, dini yəni hicab kimi bir şey götürək də, hicabda istifadə olunan geyim olar, problem deyil. Yəni, amma burada aşağıda ikinci bənddə yazıb ki, əgər gündəlik geyim üzü tutursa bu sayılmır və ya üzü tutan hər hansı bir şey yəni, və ya saçı üzə salırsınızsa və ya şapqa ilə, baş örtüyünlə istifadə edirsinizsə, baş örtüyü dediyim hicaba aid deyil, amma papaq, şapqa taxırsınızsa bu olmaz. Tam üzünüz görünməlidir, yəni baş örtüyü olsa belə üzə kölgəsə heç bir kölgə salmamalıdır, yəni üzünüz tam düşməlidir də belə deyək. Amma hicab olar, baş örtülü olar. Qulaqlar olmaz, yəni wireless də, kabelsiz. Bluetooth naushnik deyim də, yəni sizin dildə, sizin başa düşəcəyiniz sadə dildə desəm, Bluetooth naushniklərdən istifadə eləmək olmaz. Ancaq, əgər sizdə şey varsa, yəni Allah uzaq eləsin, eşitmə probleminiz varsa və bunun üçün xüsusi aparatdan istifadə edirsinizsə, hə, onun üçün problem deyil. Eynəklərdən istifadə eləmək olmaz, qara eynəkdən. Ağ eynək, əgər istifadə edirsinizsə, Green Card qalibi olsanız, bunun üçün həkimdən arayış almalısınız ki, şeydən, həqiqətən, şeydə, yəni ağ eynəkdən və qara eynəkdən istifadə edənlər həkimdən arayış olmalıdır ki, sizdə həqiqətən istifadə eləməlisiniz, bunsuz olmur.
Bunu məsləhət görürəm ki, eynək də taxmayın, üzünüz tam görünsün ki, sonra problem yaranmasın. Nəyə görə bir şəkil çəkdirmək üçün şeydir, yəni bir eynəyi çıxarıb kənara qoymayasınız. Mən hal-hazırda açıq taxıram, yəni eynək taxıram. Bu şəkili çəkdiyimdə gördünüz ki, eynək yoxdur gözümdə. Gözlər tam olmalıdır, şeydir, gözlük taxsaz belə çərçivələr gözləri əhatə etməməlidir, yəni gözü tutmamalıdır. Yəni gözü tam görməlidir, nazik eynəklər belə bunlar olmamalıdır. Əgər şeydir, belə gözünüzdə parıltılı bir şey olmamalıdır, linsaya qarşı bir şey demir. Sonra qaldı ki, bizim başqa bir əlavə edəcəyim bir şey yoxdur. Uşaqların şəklini də çalışın, arxa fon ağ rəngdə yerə uzanmış şəkildə də çəkə bilərsiniz. Əsas baş hissəsi çəkilir. Və gəlin şəklimizi kəsək. Burada mən belə başa düşürəm ki, başa düşmədiyiniz bir şey yoxdur. Bir də özünüz gözdən keçirə bilərsiniz. Yəni, mən qısa və konkret olaraq sizə lazım olan şey dedim. Burada da yenə də şəkilin ölçülərini deyir. Bu görürsünüz, bu hissəyə gəlirsiniz. Və burada şəkili bəzəmək üçün, bir də burada yuxarıda da var, şəkili bəzəmək üçün sizin üçün Adobe Flash Player deyilən bir sayt var. Gəlin bunu sizə göstərim, necə yükləyirsiniz, bu yoxdursa kompüterinizdə. Və məsləhət görürəm, mütləq İnternet Explorer-dən istifadə edin, yəni bu saytdan. Çünki Chrome və digər saytlarda mən istifadə elədim bayaq və şeylə, Mac-lə, yəni MacBook-lə video çəkdim, alınmadı. Yəni məsləhət görürəm ki, bu saytdan istifadə edək, bu proqramdan istifadə edəyəsiniz. Adobe Flash Player yükləmək üçün də Windows neçədirsə, 7-dirsə, 8-dirsə bunları seçirsiniz. Buradan da Chrome üçün ya da ki Firefox üçün mən birincini seçdim, download now eləyib yükləyirsiniz və proqram yüklədikdən sonra bu İnternet Explorer-dən çıxıb təzədən girirsiniz və burada Start Photo Tool deyəndə girir. Mən indi buradan bu saytə girim. Travel. Burada məsəl üçün bu saytə girəndə görəcəksiniz. Start edirəm, görürsün, nəsə yükləyir. Amma bunda mən sayta girdiyimdə heç bir problem olmadan bu fon açıldı. Bu yeni bir başqa bir sayt açıldı, səhifə açıldı. Və şəkli bura əlavə edir. Görürsünüz də, yəni burada nümunə şəkil var, necə əlavə eləmək lazımdır. Və biz öz şəklimizi əlavə edək. Bu mənim kəsilmiş şəklimdir, bu lazım deyil. Burada dokumentlərin içində var və e-mail ilə göndərmişəm. Çalışın WhatsApp-dan, Messenger-dan və Instagram-dan bir-birinizə şəkil göndərib belə bir şəkil formasını kəsməyə çalışmayın, çünki bu olmayacaq. Məsləhət görürəm ki, e-mail ilə və ya cloud-lardan istifadə edəyəsiniz. Baxın, indi mən şəkili kəsmək istəyirəm. Maksimum uzaqlaşdırdım. İndi kəsmək istədiyimdə kəsilməyəcək. Görürsünüz, yazılır ki, yəni şeydir, bu dairələr tam oturmayıb yerinə. Görürsünüz, burada bu yerdə kənarda bir balaca boşluq qalıb deyə belə də eləsəm görək işləyirmi, işləmir. Demək, bunun üçün nə etməliyik? Bir balaca yaxınlaşdırmalıdır. Bu yaxınlaşdırdıqda bu dairəni yenə də 30-luq üzümüzə. Bu gördüyünüz bu yer, bu göz və ağız, burun, bu içərdəki dairəyə daxil olmalıdır. Baxın, belə içərdə dairəyə daxil olduqdan sonra bir dənə də seçirik və hazırdır. Şəkildə yaxınlaşdırıb göstərir. Mənim şəkilimdə problem bu arxadakı kölgədir. Arxa fon bir balaca sarımtıldır. Mən nümunə üçün çəkmişəm və sizə də təkrar deyirəm. Çalışın, üzünüz ağır olsun, yəni tam görünsün. Burada görürsünüz kölgələr var. Bu olmasın. Mən öz şəkilimi nümunə üçün çəkdiyim üçün sizə bildirirəm ki, bunlar olmasın. Yəni, tam olsun. Və bunu bağlayaq və save photo eləyirik və cropped image fotonu gətirir burada bir yerdə, hər hansı bir CSS papkasının içində hal-hazırda var idi, bunu bir dənə silim. Atırıb, bundan sonra, şəkili save elədik. Bizə lazım olan birinci mərhələ budur, şəkili hazırlamaq. Şəkili hazırladıqdan sonra sizə növbəti sayt verəcəm. Bunun üçün gün orta video çəkəcəm, qeydiyyat necə olur, hansı şəraitdə qeydiyyat apara bilərsiniz. Və o barədə şəkilin
qeydiyyatını göstər, yəni green card qeydiyyatı videosunu göstərəcəm. Hal-hazırda bu videonu paylaşmaqda məqsədim şəklinizi necə hazırlamaq, hansı şəraitdə şəkil çəkilməlidir, necə çəkilməlidir, bu barədə izah eləməkdir və hazır şəklinizi hazırlayıb qoyun ki, qeydiyyat başlayanda rahatlıqla şəkil əlavə eləyə biləsiniz və buradan çıxan şəkil, yəni hansı ki bu fototuldan çıxan şəkil, yəni bu saytdan gördüyünüz bu saytı da ataram sizin üçün, çıxan şəkil heç bir problem daşımır. Mənə gələn suallardan ən çoxunu mən belə düşünürəm ki, cavabladım. Sizə lazım olanları dedim. Hicabla şəkil qəbul olunur, saqqalla şəkil qəbul olunur, eynəklə qəbul olunmur, uşağın şəkli necə çəkilir, arxa fon ağ olmalıdır, üzünüz tam düşməlidir, net kölgə düşməməlidir. Hal-hazırda mənim üzümdə kölgə düşür göründüyü kimi, saqqalla olur dediyim kimi və mən güman edirəm ki, bu mənim dediklərimin hamısına diqqətlə qulaq asdırsa, heç bir problem yaşamadan siz rahatlıqla qeydiyyatınızı apara bilərsiniz. Mən belə başa düşürəm ki, yəni heç kim əlavə suala ehtiyacı olmayacaq. Amma əlavə sual olarsa, ola bilər nə isə unutmuşam və rəylər bölümündə siz mənə bildirin. Mən bu videonu tamamilə hər kəsə köməkli məqsədi ilə eləyirəm. Mən həqiqətən istəyirəm ki, hamı green card qeydiyyatından keçsin. Yəni, çox istəyirəm ki, hamı qeydiyyatdan qalib kimi çıxsın. Amma bu tamamilə şans məsələsidir və növbəti videoda görüşənə dək. Çox sağ olun, uğurlar hər kəsə, təşəkkür.